bunu da sizinle bölüşebilirsiniz. Nedir en çetin məqam? En çetin məqam odur ki, sən çok büyük bir problemlerin karşısında balaca olursan, bizim Nilayımız kimi o kadar balacı olursan ki, nə qavramağa yaşın, nə də ki beyninin gücü çatmır və sən danışmağı təzə öyrənirsən, amma həyatın sənə öyrətdikləri bir dəhşətdir və ölüm qorxusudur, tənhalıq təlaşıdır. Sən Nilay kimi təzəcə dil açırsan və faciə sənin sözünü kəsir. Baxın, həqiqətən də ən çətini, ən dəhşətlisi budur və daha bir il geciktirir bütün bu olanlar, ünsiyyətdən məhrum edir bütün bu olanlar Nilayı. İndi bizim Nilayımız nə edir, nə danışır, nə deyə bilir ümumiyyətlə? Aytən, onu tapıb əməkdaşımız, səsini bizə eşitdirmək istəyib. Biz Nilayı da eşidəcəyik, Nilayın nənəsini də eşidəcəyik. Diqqət monitora deyirəm, çünki əminəm ki, hər kəs nəfəs dərmədən bu sujetimizi izləyəcək. Gəl Bəxtiyar, birlikdə bax. Günüz biz bir yerde olduk. Qaynanası əməliyyat olunmuşdu, içəri çıxa bilmirdi. Qayna niyə baxırdı? Baldızı çox, mən ona çox dedim ki, qorxurdu. Doğrudan qorxurdu. Dedim, istəyirsən şu anda götür ayağına get. Dedi, yox mama, qaynanam əməliyyatlıdır. Ona kim baxacaq? Getdik mağazadan alışveriş elədi. Belə daha heç belə. Gecə saat 12-də də danışdıq. Evlərində də qonaq var idi. 12-də də danışdıq. Yatmışdı da, hamı kimi, hamı nətəri biz elə yatmışdıq. İnanırsınız, mən divanda yatırdım evdə. Bizim aramız xeylaq var da orayla, 3-cü mikrorayondu. Elə bil məni güppuldu, götürdü divandan tuladı yerə. 80-dim qalxdım yuxuna. Amma yenə də belə duruq dörükürük ki, görən indi hara düşdü, hara düşdü. Hələ heç nə bilmirik. Görən hara düşdü. Hamımız bir-birimizlə əlaqə saxlayırıq. Elə nəticəyə gəlmişdi ki, mənim iki qızım var. Hərəsi zəng eləyirdi. Hardayıq, nə tərsiz, nə tərsiz. Bunlardan səs çıxmadı. Zəng elədim, səs gəlmədi. Yoldaşına zəng elədim, səs gəlmədi. Daxırda dedilər ki, maslajıra düşür. 15 dəqiqə olardı, biz orada olduq. Elə qışqır, qiyamət. Burada dedilər ki, elə eşitdim, dedi ki, oğlan ölüb. Bildim ki, Adil ölüb, amma dedilər, uşaq sağdır. Onlara yalvardım ki, mənim balam da buradadır. Torpağın altından mən görə-görə çıxartdılar. Amma bir mənə Allah'da nə oldu ki, dedi, nəbzi vurur. Mən arxaya keçəndə gördüm, yoxdur, skora parıf. Mən düz bir saat şəhərdə elə bir balnisa qoymadım, elə xəstəxana qoymadım ki, tapa bilmirdim. Elə beynəlxalqa girəndə şuaya tapdım. Nilayı tapdım. Həkimləri qucağındaydı, şok vəziyyətində. Nə belə ağlamaq, nə zat, gözü yumulu, gözündən torpaq, ağzı torpaq, qulağı torpaq. Elə onu həkimin qucağından aldım, elə qucağıma qoydum, onu apardım qızım gilə. Sonra getdim gün ayaqdanmağa. Qızıma, yenə beynəlxalqa gəldim. Sənəmə bunu əməliyyat alıblarmış həmin dəqiqə. Həkim sonra dedi ki, onun nəfəs borusuna o qədər torpaqda olub ki, yarım saat 10 təmizlənmişik. Beyin ölümü, oksigen beynə çatmayıb. 2 gün aparata qoşulu qaldı. Elə bil Adilin 3-ü günü oldu. İki dəfə olur. Adil birinci uçqunda uşağı götürüb, xilas eləyib, torpağa tullub, yürüb içəri qaçanda ikinci uçqun olub, qışqırıb. Günay deyən qışqırıb, elə qışqırmaqla ürəyə dayanıb. Mən həmişə deyirdim ki, ay Allah, eyb yox, mən qızlarımı ki, mənə 50-cə il möhlət ver, bəsdir. Həmişə bu sözü deyirdim. Gətirdi Allah dala, elə bilə eşitdi, 50 ildə el elədi ki, mən həyatdan bərk yapışım. İndi bizə istədiyim odur. Allah ömür versin. Onu böyüdüm. Amma qanında başqa uşaqlara ta-ana deyəndə bu nə deyəcək?
bu hadiseden olardı da bir 2 ay 3 ay geçmişti. İnanırsanız indiyene kimi bir demek ki. Yuhuma elece geldi, bunlar toya gedirdi. Yuhuda, toya gedirdiler. Yakın ilahi benim yanımda koydu. Dedim ama sen buna bak, kucağında da bir uşaq, oğlan uşağı. Dedim onu da koy bura. İkisine de bakarım. Dedim sen rahat git. Koy bura, ben ikisine de bakarım. Dedi yok. Sen Nilay'a bak, bunu ben özümden aparırım. İnsanı ayakta saxlayan məfhumdur alem. Çətiliyində siper olan, xəstəliyində bir qucaq köksü alem. Doğmalarından birini itirən zaman mətinliyin gücün azalır. Bəs eyni gündə, eyni saatte hər iki valideyni itirsən necə? Göydən yerə çırpılmış kimi insan hissedir özünə. Təbii ki, bu hisləri Nilay balamız hələ anlaya bilmir. Çünki onun cəmi cümlətanı 3 yaşı var. Ana nəvazişini, ata sığalını yalnız 1 il gördü bu Nilay balamız. Kim bilir, belki bir neçə ildən sonra anası və atası ilə bağlı xatirələrini Nilay balamız unudacaq. Amma 11 oktyabr tarixi onun yaddaşında əbəd olaraq qalacaq. Nilay hələ də bilmir ki, elə bilir gələcəklər. Bilmir. Baxır şəkilə deyir, yemək yiyir, deyir də gül, bax, yiyirəm. Hansıdır mama? Ata vardı. Mama ilə atadan tərdarıxısan. Çox axtardı, çox şok vəziyyətində. İnansın, evə gələnlərin hamısının qucağına gedirdi. Hansı ki, o uşaq heç kimi tanımırdı. Psixologlarla biraz ünsiyyətli oldu, biraz özünə gəldi. Adını kim koymuştu? Adını atası. Günay'ın adına uygun koymuştu. Günay Nilay. Olan günden her ay bir tort pişirdirdiler, bir tort alırdılar. Her ay. Düz bir yaşına kimi ay. Bir yaşını geçirdiler. İnanırsınız, belki de bilirdiler ile geçirdiler. Toyla. Hələ bilmir, gözləyir. Gözləyir, deyir. Dədə ilə mama gələndə deyir, nənə qorma, sən də özümə aparacam. Elə bilir, haradasa gələcəklər. Sağ olsun, xalqımızın sağ olsun. Doğrudan sağ olsunlar. Çox arxa dayaq durdular. Bəlkə biraz da o məni dirçərtdi. Nilay anası atasını istedir, olsun. Bilirsinizsə, belki de onların arzularını reallaşdıracaqsınız. Həkim. Həkim istəyirdi. Onlar da, sözün düzü məndə. Mən də istəyərəm. Mən də istəyərəm həkim olsun. Mənim fikrim, sözün düzü, mənim fikrim onu 3 yaşı olsun. Burada indi düzdür, özəl bağçaya gedir, məndən pul almırlar. Bağçanın çox sağ olsun. O kollektivinə də, müdüriyyətinə də. Mənim fikrim var mı onun gələcəyi? Birinci sinifdən Bakıda oxusun. Bakıda özəl məktəbdə oxusun. Rahat, nətər deyimi, savadlı böyüsün istəyirəm. Bircə dənə təhsili. İnanırsınız, mənə heç nə yox. Onun təhsilicə maraqlıdır. Ayrı bir şey yox, heç nə istəmirəm. Bircə dənə təhsilli olsun. Təhsili maraqlıdır. Yox, Bakıda yoxdur. Mən Bakıda kirədə də qalmağa razıyam. Mən ona razıyam, mən kirədə qalaram. Yəqin ki, telefonunuzdan da qızınızın nömrəsini silməmişsiniz. Durur.
o nömrəni. Nilay işlədəcək. Günay yox Nilay. Peki Nilayın vaxtına qədər o deyir ayrıları çıxacaq, köynələcək də bunlar. Amma yenə də atasından, anasından bir yadigar. Yadigar kimi saxlayar. Mən o niyyətlə bunu saxlayıram. Təşəkkürlər də. Hələ də bax, mesajlar gəlir, hələ açmamışam, bak görürsünüz. Hələ yoxluyurlar ki, nömrə işləyir, işləmir. Bu da padrokasıdır yazır, solmaz. Şu an yanında tez-tez gəlir. Sənsiz deyir, darıxıram. Sən gidəndən heç kimim yoxdur. Nə zəng gəlir, nə mesaj. Hər an yanına qaçırdım. İndi xoş günümdə, dar günümdə sən tapa bilmirəm. Sənsiz qalan xatirələrinə ovunuram. Məncə bu əllər, o balaca əllər vardı. Onlar göz yaşı üçün, silmək üçün deyil. Bundan sonra qələm tutsun, məktəbə hazırlaşsın. Çünki arzu var. Ana ata dünyasını dəyişməmişdən öncə ağ xalatlı görmək istəyir Nilay, həkim görmək istəyir Nilay. Və kaş ki, bütün dünya Nilayın üzünü bundan sonra güldürsün. Əslində biz onun üzünü güldürmək üçün əlimizdən gələni etməyə çalışırıq. Və mən buradan üzümü bütün xeyirxah insanlara tuturam. Bilirəm ki, bizi bu dəqiqə hər kəs izləyir. Onsuz da, baxın, böyük etkiləri olan, tək Nilayla təsəlli tapan bu ananı gördünüz. Dərtli ananı gördünüz. Mən bir də qaydacıyıq studiyaya xahiş edirəm. Ananın həmin hadisə baş verən günü olan görüntüsünü də göstərin. İndiki görüntünü də bir qadın bir ilə nə qədər qocala bilər. Məktəb axtarmaq həmin o ananın təhsil qayğılarını çəkməsinə icazə verməyək. Mən bir daha üzümü tuturam və qaynar xətt nömrələrimizi deyirəm. 050-261-36-66 və şəhər telefonlarımız da 404-31-17. Mən əminəm ki, indi Nilayın xeyirxah əmiləri və bibiləri bizə zəng edəcəklər və onun təhsilini öz üzərinə götürəcəklər. Nilayın bu arzusunu yerinə yetirəcəklər, nənənin arzusunu ümid edirəm və gözləyirəm.